Əziz abituriyentlər, hər birinizi salamlayıram. Bu bizim noun mövzusu üzrə part 2 videomuzdur. Hansı ki, keçən videomuzda biz noun mövzusunda quruluşca növlərdən simple, derivative və compound, yəni sadə, düzəltmə və mürəkkəb isimlər haqqında danışdıq. Ardınca sayılan və sayılmayan isimlər haqqında da danışdıq. Burada sayılan tək isimlərin və sayılan cəm isimlərin məlumatlarına ətraflı olaraq baxdıq və növbəti hissələr, noun mövzusu haqqında növbəti qaydalar məhz bu videoda part 2-də sizin üçün qeyd olunubdur. Bugünkü ilk başlığımız sayılmayan isimlərdir. Hansı ki, biz sayılan tək isimlər və sayılan cəm isimlər haqqında danışmışdıq. İsmin sayı etibarilə 3-cü növü də məhz sayılmayan isimlər idi. İngilis dilində sayılmayan isimlərlə bağlı konkret qaydalar var, konkret riayət eləməli olduğumuz məsələlər var. Hansı ki, bu biraz bizim dilə yaddır. Azərbaycan dilində bu qaydalar yoxdur. Hətta bəzən şagirdlər arasında da bu biraz tərəddüdə səbəb olur ki, filan isim niyə sayılandı, bu niyə sayılmayandı. Amma yəni qeyd etdiyim kimi də bizim dilə yad olduğu üçün, bizim dildə bu qaydadan istifadə edilmədiyi üçün buradakı tövsiyəm bu sözləri öyrənib, sayılmayan isimləri tanımaq və qeyd olunan qaydaları da məhz həmin isimlərə tətbiq etmək lazımdır. Mən lövhədə sizin üçün daha çox işlənən, testlərdə daha çox qarşımıza çıxan, belə daha məşhur sayılmayan isimləri qeyd eləmişəm. Bu sayılmayan isimlər testlərdə sizin qarşınıza daha çox çıxacaq, daha çox istifadə olunan sayılmayan isimlər olacaq və əlavə olaraq da mən sayılmayan isimləri burada sizin üçün kateqoriyalara bölmüşəm və bu kateqoriyalara böldüyüm isimləri çalışdığım qədər bura yazmamışam ki, biraz əzbərdən qaçaq, daha çox bunu anlamağa və yadda saxlamağa çalışaq. Məsələn, qeyd etmişik ki, fənn adları sayılmayan isimlərdir. Yəni, bura bütün fənn adları daxildir. History, literature, English və s. Yəni, ağlınıza hansı fənn adı gəlirsə, bildiyiniz bütün fənn adları hamısı sayılmayan isimlərdir. Ona görə diqqət edirsə, mən fənn adlarını artıq burada əlavə söz kimi qeyd eləməmişəm. Siz onu sadəcə kateqoriya olaraq ağlınızda saxlasaz, yəni əzbərdən daha rahat şəkildə bunu yadınızda saxlaya bilərsiniz. Həmçinin fənn adları ilə yanaşı elm adları, oyun və idman adları, istənilən oyun və idman adı, burada xüsusilə adətən şagirdləri çaşdıran sözlərdən mənə görə ən birincisi billiards sözüdür. Sözün özü də sonda S ilə bitdiyinə görə bu şagirdləri daha da çox çaşdırır və onu cəm isim kimi götürmək istəyirlər. Amma billiards və digər oyun adları da hamısı sayılmayan isimlər kateqoriyasına aiddir. Sonu tələffüzü ilə deyəcəm X formasında, mathematics, physics və s. bitən bütün isimlər sayılmayan isimlər hesab olunur eyni qaydada. Maye halında olan isimlər water, coffee və s. Material, bir əşyanın materialı, məsələn wood, taxtadır, bir əşyanın materialını bildirir, sayılmayan isimdir. Və yaxud da glass, şüşə, bir əşyanın materialını bildirir, sayılmayan isimdir. Yəni, material bildirən isimlər deyəndə bunu nəzərdə tuturuq. Qaz halında olan oksigen, hidrogen tipli isimlər də məhz sayılmayan isimlər kateqoriyasına aiddir. Toz halında olan isimlər, bura biz sand sözünü əlavə edə bilərik, salt, pepper kimi sözlər toz halında olan isimlər olduğu üçün hər biri sayılmayan isimlər hesab olunur. Və ən sonunda da qeyd etdiyimiz başlıq məhz dil adlarıdır ki, English, French, Japanese və s. Yəni, bildiyimiz bütün dil adları hamısı sayılmayan isimlərə aiddir. Qeyd olunan kateqoriyaları bilsək, üstəgəl də sayılmayan isimlərdəki digər sözləri də öyrənmiş olsaq, İndi birazdan danışacağım qaydaları tətbiq etməkdə işimiz daha asan olacaq. Sayılmayan isimlərin qaydaları hansılardır? İlk olaraq bunlar haqqında danışaq. Birinci qaydamız odur ki, sayılmayan isimlərin qarşısında EN artikelları istifadə edilmir. Məsələn, mən nümunə kimi water sözünü götürmüşəm. Ən çox istifadə olunan sayılmayan isimlərdən biri də budur. Orada yazmamışam, çünki burada nümunə olaraq onu istifadə edəcəm. Water sözünün qarşısında diqqət edirsə, artikel verildi. Nümunə yanlış nümunədir. Çünki heç bir sayılmayan isimin qabağında artikel istifadə edə bilmirik. İkinci qaydamız, sayılmayan isimlərin qarşısında rəqəm də işlənmir. Burada 1, 2 fərq etmir. Yəni, miqdarın heç bir önəmi yoxdur. Çünki bir onsuz da EN artikeli deməkdir elə. Onu onsuz da istifadə edə bilmirik qarşısında. Digər rəqəmləri də eyni qaydada sayılmayan isimlərin qarşısında istifadə edə bilməyəcək. Yəni, 5 water ifadəsi də eyni qaydada yanlış ifadədir. Üçüncü qaydamız, sayılmayan isimlərin sonuna SES cəm şəkilçisi əlavə olunmur. Yəni, qeyd etdiyimiz waters sözü də yenə eyni qaydada yanlışdır. Heç bir sayılmayan isimə cəm şəkilçisini artıra bilməyəcək. Və dördüncü və sonuncu başlığımız nə deyir? Sayılmayan isimləri artıra bilmədik,
cəm şəkilçisi istifadə edə bilmədik, rəqəm istifadə edə bilmədik. Yəni anlayış olaraq sayılmayan isimlər hər zaman təkdədir. Başlığımızda da qeyd etdiyimiz kimi uncountable singular sayılan isimlər, yəni countable nouns həm singular ola bilirdi, yəni təkdə ola bilirdi, həm də plural, yəni cəmdə ola bilirdi. Lakin sayılmayan isimlər yalnız və yalnız tək formada istifadə edilir. Və dördüncü qaydamız da məhz buna aiddir. Dördüncü qayda deyir ki, əgər sayılmayan isim cümlənin mübtədası olarsa, o halda sayılmayan isimdən sonra biz tək xəbərlərdən birini istifadə etməliyik. Məsələn, diqqət edirsə, water is cold yazmışıq. Yəni, water mübtədadır, bir sayılmayan isimdir və sayılmayan isim olduğuna görə onun xəbəri məhz is xəbəri olur. Digər bir cümlədə water boils şəklində cümlə qurmuşuq. Boils feillərin sonuna s, es artırdıqda biz onu üçüncü şəxsin təkində istifadə edirik. Mənim həmişə şagirdlərə burada tövsiyəm odur ki, bəzən şagirdlər o feilin sonunda s görəndə onu da cəmdə qəbul edirlər. Lakin bunu belə formada yadda saxlaya bilərsiniz. İsimdəki SES ilə feildəki SES əksdirlər bir-birlərinə. Əgər bir ismin sonunda SES varsa, bu cəmdədir. Amma yox, bir feilin sonunda SES varsa, o əksinə tək xəbər hesab olunur. Və water sayılmayan isimdir. Biz də qeyd eləmişik ki, sayılmayan isimdən sonra tək xəbər işlətməliyik. Diqqət edirsə, feilin özü normalda boil şəklindədir. Yəni, bu bunun məsdər formasıdır, belə deyək. Üçüncü şəxsin təkində, yəni tək isimlə istifadə etdikdə feilin sonuna s artırırıq və water sayılmayan isminin xəbəri boils şəklində tək xəbərlə işlənir. Bəli, qeyd etdiyimiz kimi sayılmayan isimləri cəmləyə bilmirik, rəqəm əlavə edib onları artıra bilmirik. Amma biz müəyyən ifadələr var ki, hansı ki siz hal-hazırda lövhədə həmin ifadələri görürsünüz. Bu ifadələr və bunun kimi digər ifadələr vasitəsilə biz sayılmayan isimləri say olaraq artıra bilərik. Bu ifadələrin mahiyyəti nədir və onlar sayılmayan isimləri necə artırırlar? Məsələn, nümunəmizi water su sözü üzərindən götürmüşdük. Gəlin elə o sözlə də davam edək. Məsələn, biz water sözünün qarşısında qeyd edirik. Article istifadə edə bilmirik, cəm şəkilçisi artıra bilmirik sonuna, həmçinin qarşısında rəqəm də istifadə edə bilmirik. Amma biz suyu müəyyən bir formaya qəlibə salsaq, həmin forma və qəliblər sayəsində onu artıra bilərik. Məsələn, suyu stəkan, butulka, vedrə və s. formasında say olaraq artıra bilərik. Məsələn, bir su deyə bilmirik, water yanlışdır. Amma a glass of water və yaxud da a cup of water ifadələri ilə biz su sözünü və həmçinin də digər sayılmayan isimləri bir formaya salıb, sonradan onları artıra bilərik. Lövhədə gördüyünüz formalar bu ifadələrin tək formalarıdır. Məsələn, a slice of cheese, bir dilim pendir. Bu, pendir sözü olsa təkdədir, bir dilim də yenə ifadə olaraq təkdədir. Amma biz cheese sözünü cəmləyə bilməsək də, a slice of cheese sözünü artıq cəmləyə bilərik. Çünki burada artıq pendir sözü dilimlərlə ifadə olunubdur və bu dilimlərin sayını artıraraq bir növ bu ifadəni də çoxaltmış ola bilərik. Və yaxud da digər gördüyünüz ifadələr, mən daha çox işlənən ifadələri qeyd etmişəm sizin üçün lövhədə. İndi gəlin bu ifadələrin testdə bizim qarşımıza çıxma formalarına baxın. Sağ tərəfdə gördüyünüz hissədə mən ilk olaraq 2 dənə düzgün formanı qeyd eləmişəm. Məsələn, a slice of bread, bir dilim çörək. Bu, tək formada və düzgün ifadədir. Burada bəzən şagirdləri çaşdıran belə bir nümunə var ki, axı bread sayılmayan isimdə onun qabağında necə article işlənər. Burada qeyd olunan article məhz slice sözünə aiddir. Ümumiyyətlə, diqqət edirsinizsə, bu ifadələrin hamısı of sözönüsü ilə olan ifadələrdir. Və ingilis dilində irəli mövzularda da biz bunu bir daha sizlə təkrar keçəcəyik. Of-la və digər sözönülərlə olan birləşmələrdə o sözönüdən sonraki hissə ilə bizim heç bir işimiz yoxdur. Biz of sözönüsündən əvvəlki hissəni ayrıca işləyirik. Məsələn, buradakı a article lamp sözünə aiddir. A article bowl sözünə aiddir. Yəni, sağ tərəfdəki sugar, porridge və digər sayılmayan isimlərə o article aid edilmir. Ona görə də a slice of bread ifadəsində a article, yəni bir, slice, yəni dilimin bir dənə olduğunu göstərir. Bread sözü ilə heç bir əlaqəsi yoxdur. İndi mən bir dilim çörək yox, 5 dilim çörək demək istəyirəm. Bu halda 5 slices of bread ifadəsindən istifadə edəcəyik və keçmiş qaydalarda da sizlə bunu öyrənmişdik ki, rəqəmlərdən sonra mütləq şəkildə cəm isim işlənməlidir. Gördüyünüz kimi 5 sözündən sonra mən slices sözünü cəmləmişəm, amma bread sözü ilə yenə heç bir işimiz yoxdur, çünki o sayılmayan isimdir, forma olaraq eyni qalır və biz onu dəyişə bilmirik. Aşağıda bir neçə dənə yanlış nümunə qeyd etmişəm sizin üçün. 5 slice of bread ifadəsi yanlışdır. Səbəb məhz yuxarıda qeyd etdiyim rəqəmlərdən sonra cəm isim gəlməlidir qaydası
bizə bu ifadəni düzgün ifadə kimi seçməyə imkan vermir. Burada 5 slice yox, burada qeyd olunduğu kimi 5 slices olmalıydı. Növbəti ifadəmiz 5 slices of breads ifadəsi kidir. Bu ifadə də yanlışdır. Çünki bread sözü sayılmayan isimdir və sayılmayan ismin sonuna biz s, es cəm şəkilçilərini əlavə edə bilmirik. Bir növbəti ifadəmiz slice of bread. Şagirdləri ən çox çaşdıran ifadələrin mənə görə bir nömrəsi budur. Bu ifadə də yanlışdır əziz dostlar. Çünki yuxarıda diqqət edirsən, mən bu ifadənin düzgün halını vermişəm. A slice of bread. Hətta burada da diqqət edirsinizsə, siyahıda sözləri, ifadələri yazarkən hər birinin qarşısında mən E artiklını qeyd eləmişəm. Tək halında təbii ki. Ona görə slice of bread, loaf of bread, cup of tea, bar of chocolate və s. tipli ifadələr artiklsız halda yanlışdır. Əgər ofdan öncəki söz təkdədirsə, onun qarşısına mütləq şəkildə burada qeyd olunduğu kimi artikl işlənməlidir. Şagirdləri çaşdıran bir digər ifadə isə sonuncu qeyd elədiyim slices of bread ifadəsidir. Amma bu ifadə düzgündür. Çünki, əziz dostlar, biz burada 5 slices of bread ifadəsini gördüyünüz kimi düzgün ifadə kimi götürmüşük, cəmdə götürmüşük. Hətta slices of bread ifadəsini də yenə düzgün ifadə kimi götürürük. Çünki bizim bir ismi cəmləməyimiz üçün rəqəmə ehtiyacımız yoxdur. İsim rəqəmlə də cəmlənə bilər, rəqəmsiz şəkildə də. Biz istənilən ismin sonuna biz book sözünü cəmləyərkən mütləq onun qabağına rəqəm qoyub cəmləmirik ki, sadəcə books olaraq SES-ni artırıb da ismi cəmləyə bilirik. Ona görə cəm halda slices of bread, 5 slices of bread ifadələrinin hər ikisi düzgündür. Amma tək halda yalnız article ifadəni bir düzgün cavab kimi götürəcəyik. Onun artiklsız variantı isə yanlış olacaq. Və burada son qeyd edəcəyimiz məsələ bu ifadələrin təkdə və ya cəmdə olması məsələsidir ki, buna mütləq diqqət etməyimiz lazımdır. Bayaq da qeyd etdiyim kimi, oflan olan və digər sözünlərlə olan birləşmələrdə biz ifadənin təkdə yoxsa cəmdə olmağını müəyyən etmək üçün ofdan öncəki, sözündən öncəki hissəyə baxırıq. Ona görə də a slice of bread ifadəsi qeyd etmişdik düzgündür və təkdədir yoxsa cəmdədir sualının cavabını tapmaq üçün ofdan öncəyə baxırıq. Gördüyünüz kimi a slice təkdədir, deməli ifadə özü də təkdədir. Yəni biz burada bread sözünə baxıb təkdə olduğunu qəbul etmirik. Məhz a slice sözünə baxırıq. Növbəti 5 slices of bread ifadəsi yenə ofdan öncəyə baxırıq, slices cəmdədir. Deməli bu ifadə də cəmdə hesab olunacaq. Və sonuncu düzgün ifadəmiz slices of bread ifadəsidir ki, burada da diqqət edirsə ofdan öncə slices sözü gəlib, cəmdədir. Deməli bu ifadəni də biz cəmdə qəbul edəcəyik. Burada bu ifadənin bizə ən çox yaratdığı problem mübtəda xəbər uzlaşması mövzusunda çıxır. Çünki şagirdlərin qabağına bax, bu formada bir ifadə çıxır. 5 slices of bread və ardıca da nöqtələr gəlir. İndi biz bu nöqtələrin yerinə ya tutaq ki, iki variant arasından düşünək, is tək xəbərini yazmalıyıq, ya da are cəm xəbərini yazmalıyıq. Şagird təbii olaraq nöqtələri bread sözündən sonra gördüyünə görə, yəni tək isimdir, sayılmayan isimdir, bura is yazmaq daha çox uyğun gəlir onun üçün. Amma bayaqdan da dəfələrlə qeyd etdiyim kimi, sözönlü birləşmələrdə bizim üçün əsas söz, sözönlüdən öncəki sözdür. Yəni, ofdan öncəki söz gördüyünüz kimi slices cəmdədir. Cəmdə olduğuna görə də biz bura məhz cəm xəbər yazmaq məcburiyyətindəyik. Keçirik növbəti başlığımıza. İngilis dilində bəzi isimlər var ki, bu isimlər mənalarına görə, fərqli mənalarda həm sayılan isim ola bilirlər, həm sayılmayan isim ola bilirlər. Və ona görə də bu isimlərlə bağlı təbii olaraq ortaya ikili qayda çıxır. Əvvəlcə biz bu isimlərin mənalarını bilməliyik ki, hansı mənada sayılan, hansı mənada sayılmayan olduqlarını öyrənək və ondan sonra sayılan və sayılmayan isimlərə tətbiq olunan qaydaları həmin mənalara görə düzgün şəkildə tətbiq edə bilək. Məsələn, nümunə kimi gəlin glass sözünə baxaq. Glass sözü sayılan isim kimi stəkan mənasını verir, sayılmayan isim kimi isə şüşə mənasını verir və fərqli mənalarda gördüyünüz kimi. Yəni, onun mənası stəkan olsa sayılan isimdir, yox, mənası şüşə olsa sayılmayan isimdir. Bu, bizim qabağımızda testlərdə hansı formada çıxır? Testlərdə əsasən artikl və cəm şəkilçiləri ilə olan məsələlərdir ki, diqqət eləsəniz, məsələn, burada glass sözünü qeyd eləmişik, glass sözünün tərcüməsi şüşədir. Niyə biz onu stəkan kimi qəbul eləmirik? Çünki stəkan kimi o sayılan isimdir və sayılan isim tək halda işlənəndə onun qarşısında mütləq artikl olmalıdır. Buradan biz belə qənaətə gəlirik ki, glass artiklsız işlənirsə onun mənası şüşədir, yox əgər artikldan işlənirsə onun mənası artıq bir stəkan, yəni stəkan olaraq tərcümə olunur.
Və həmçinin biz glass sözünü sayılan isim kimi, gördüyünüz kimi sonuna es artıra bilərik. Glass stəkanlar olur. Və hətta biz burada 5 glasses, yəni rəqəmlə də onu istifadə edə bilərik. Bu halda yenə mənası stəkan mənası olacaq. Çünki cəmlənirsə, rəqəmlə işlənirsə, artikulla işlənirsə, deməli onun mənası stəkandır. Niyə? Çünki sayılan isimlərin xüsusiyyətləridir. Artikulla, cəm şəkilçisi ilə və rəqəmlə işlənir. Lakin sayılmayan isimlər artikul qəbul eləmir, cəm şəkilçisi qəbul eləmir və rəqəm qəbul eləmir. Deməli, həmin mənalarda, həmin hallarda onun mənası şüşə mənası olacaq. Digər sözlərimiz burada wood sözüdür ki, meşə və taxta mənaları var, sayılan, sayılmayan. Iron sözü ütü və dəmir, time sözü dəfə və zaman, testlərdə ən çox istifadə olunan sözlərdən biri məhz time sözüdür. Paper sözü qəzet və kağız mənalarında, light, lampa və işıq, work sözü də əsər və iş mənalarında qeyd olunub. Burada mən hair sözünü, yəni saç və tük mənaları var ayrı-ayrılıqda. Əslində özüm onu bura bilə-bilə qeyd eləməmişəm. Çünki bu günə qədər gördüyüm təcrübələrdə hair sözünün dim nümunələrində tük mənasında mən istifadəsini heç vaxt görməmişəm. Hair hər zaman bizim qabağımıza sayılmayan isim kimi çıxıb testlərdə. Ona görə onu yazıb burası çaşdırmaq və yaxud da əlavə bir yormaq istəmədim. Amma nəzərinizdə o da qalsın. Hair sözünün tük və saç mənaları var. Saç mənasında sayılmayan, tük mənasında isə sayılan isimdir. Lakin dediyim kimi onu testlərdə görmədiyim üçün bura əlavə etməmişəm. Lakin digər burada gördüyünüz sözlər fərqli mənalarda həm sayılan, həm də sayılmayan isim kimi sizin qarşınıza çıxa bilər. Və sayılmayan isimlərlə bağlı sonuncu başlığımızın adı sayılan isimlərdir. Gördüyünüz kimi biraz qəribə də olsa. Nəyə görə başlığımız bu formadadır? Testlərimizdə bəzi sözlər var. Hansı ki bu sözlər görüntü olaraq, biraz da məna olaraq bizi çaşdırır və biz bu isimləri sayılan, yox, sayılmayan isim kimi düşünürük. Lövhədə gördüyünüz isimlər hər biri idea, problem, job, hour, language, joke, dream, degree, impression, accident, role və storm sözləri. Hər biri başlıqdan da gördüyünüz kimi dostlar sayılan isimlərdir. Yəni bu isimlər an article ilə işlənə bilər, cəm şəkilçisi ilə işlənə bilər, rəqəmlərlə işlənə bilər və xüsusilə də biz sonradan quantifiers və əvəzi pronoun mövzularını öyrənəndə orada cəm isimdən, tək isimdən, sayılmayan isimdən işlənən əvəzliklər olur ki, orada bu mövzunu daha çox çaşdırırıq, daha çox qarışdıra bilirik. Ona görə ilk olaraq əzbərləyirik ki, bu isimlərin hər biri sayılandır və sonradan əvəzlik, quantifiers mövzularında bizim qarşımıza nümunə kimi də yazmışam. Məsələn, many much əvəzlikləri çıxdıqda biz bu isimləri sayılan kimi öyrəndiyimiz üçün sayılan ismin qaydasına görə tətbiq edirik. Məsələn, quantifiers mövzusunda öyrənəcəyik ki, bu növbəti videolarımızda olacaq. Much əvəzliyindən sonra sayılmayan isim işlənir. Many əvəzliyindən sonra cəm isim işlənir. Şagird əgər bu qaydanı bilməsə, testin variantında çıxır qabağımıza much idea və digər variantda da eyni testin içində çıxır qabağımıza many ideas. Şagird tərəddüddə qalır ki, bu sayılan isimdirsə many ideas variantı düzdür. Yox, sayılmayan isimdirsə much idea variantı düzgündür. Yəni bunun hansı düzgündür? Əlbəttə ki, burada düzgün olan variant aşağıdakı many ideas variantıdır. Nəyə görə? Çünki biz qeyd elədik ki, muchdan sonra sayılmayan isimlər işlənir. Amma qaydamız nə deyir? Qaydamız deyir ki, bu gördüyünüz yaşıl rənglə yazılan isimlər sayılan isimlərdir. Ona görə much sözündən sonra idea ismini ümumiyyətlə istifadə edə bilmərik. Bəs many'dən sonra necə isimlər işlənir? Many'dən sonra cəm isimlər işlənir. Idea sözü də sayılan olduğu üçün biz onu çox rahatlıqla cəmləyə bilərik. Many ideas yazırıq və avtomatik olaraq bu nümunə cəmdə olur. Bu sözlərdə çaşmamaq üçün, bu sözləri qarışdırmamaq üçün hər birini ayrı-ayrılıqda öyrənməniz və testlərdə də bu isimləri sayılan isim kimi tətbiq etməniz lazımdır.